Salam hamıya. Deməli, bugün askeri yola salmışıq bağçıya. Askeri bağçıda da İsrail'le oturmuşuq. Biraz işlerimizi görmüşük, evi təmizləmişük. Esa da sağ olsun, məndən tay işləyir, mamaya kömək eləyir. Pilsosu götürürüm, gəlir pilsosu əlimdən alır. Yeri siləm, gəlir pol ağacını əlimdən alır. Ümid edirəm, böyüyəndə də bu halda davam eləyər. Takışı, çömeli yaşamıyor yanında da. Geldi, geldi soğumuş. Yemek pişiresi yok. Fikirleştim, ne pişirim, ne pişirim. Ağlama geldi. Şu çoktan da göbele supu pişirmirəm. Ona göre karar aldım bugün. Danışam mı? Mağışan üşümünü. Yani tuğuşan. Mağış deyirim. Karar aldım ki bugün göbeleli sup pişirim. Krem sup. Ona görə istədim resepti sizlə də bölüşüm. Artıq havalar da soyuqdur. Soyuq havalarda adam su içmək istəyir. Hər dəfə də özü eyni suplardan içmək istəmir. Fərqli bir şeylər olar bəlkə də sizin üçün də deyə çəkmək istədim. Gedək bir yerdə hazırlayaq gəlin. Da işə. Da. Da. Saçlarını da yığmağa qoymur. İşte saçlarımdan yığıram. Sonra da atır açır. Getdik. Elə deyək. Bə. Malades. Bə. Getdi. Oh, oh. Bə. Oh, çoxlu çoxlu. Çoxlu çoxlu. Soğanı 4 yerə ayırıram. Və doğrayıram. Çox hırdalamağa ehtiyac yoxdur. İndi kartofu doğrayıram. Bu şekilde belə kubikləri ayırıram. Şampinyon göbələklərindən götürmüşəm. Yaxşı-yaxşı yumuşam. İndi bu şekilde doğrayıram. Göbələkləri doğrayarkən birini götürürəm. Üzərini bəzək vermək üçün bu formada doğrayıram. Bu hissələri götürərək bir kənara qoyuram. Üzərini bəzəyində lazım olacaq. Digərlərini eyni qaydada doğrayıram. Qazanma yağı götürmüşəm. Üzərinə soğanları əlavə edirəm. Soğanları birazcık qızardıram. Şimdi bura kartofu da əlavə edirəm. Karıştırıram. Yeniden değdik de birazcık koyuyorum. Kartofu ortalığı yakışır. Kızardılar. Şimdi bura tuz əlavə edirəm. Göbələkləri əlavə edirəm. Ve üzerine kaynar su döküyorum. Bu şekilde birazcık üzerine çıkan kadar döküyorum. Kifayetdir. Kapağını örtürüm ve bu şekilde azıqları yaxşı yumuşalığını deyip pişiririm. İndi supun içerisinde töhmək için sıxarikleri hazırlayaq. Çörekleri kubik formasında doğrayıram. İndi çörekleri kızartmak lazımdır. Bu işlemi duxovkada da görebilirsiniz. Çöreklerin üzerine birazcık duruyaq. Duz, istiot, xoşladığınız ədviyyatlardan əlavə edib duxovkada pişirə bilərsiniz. Mən bu səfər qazda pişirmək istəyirəm. Gəlin pişirək. Tabama birazcık duruyaq, götürmüşəm. Çörəkləri bura əlavə edirəm. Çox az olacaq şəkildə üzərlərini yağ fısqırdıram. Üzərinə duz, qırmızı şirin istiot və birazcık da qara acı istiot əlavə edirəm. Bu şekilde karıştırırım ve birazcık kızarana kadar pişiririm. Çörekler yaxşıca qurudular. Sıxarikimiz hazırdır. Sıxariki hazırladığım tabaya birazcık duruyağı əlavə edirəm. Ve dekor için kestiğim göbələkləri burada birazcık kızardıram. Göbələklər de hazırdılar. Hadi gəlin, mənim burada yoxlayacağım. Ne geçek saçlarım var senin ayarla. Ne geçek kış olur bu saçların yığanda. Azıqlarını hamısı yaxşı-yaxşı püştülər.
İndi blender yardımıyla yaxşı hazırım. Bu şəkildə, bu qalınlıqda su qalındı. İndi bura ağız tamına uyğun olaraq duzu istot əlavə edirəm. Və süd əlavə edirəm. Qarışdırıram yaxşı-yaxşı. Və bir neçə dəqiqə də bu şəkildə qaynadıram. Supu 10 dəqiqə bu şəkildə qaynatdım və artıq servis etmək olar. Üzərini də bəzəyək. Az ərzaqla və tez bir zamanda hazır olmasına rəğmən çox dadlıdır. Siz də mütləq hazırlayın, bəyənəcəyinizə əminəm. Videonu bəyəndisə dostlarınızla bölüşün ki, kanalımız daha da böyüsün. Növbəti videolarda görüşünə dək. Hələlik. İşte oldu. İşte oldu. Çocuğu geldin yine. Beğendin? Dəyəşəsən. Eşra yiyir. Tribunoy su piyir yasya. Karik. Su karik tıkmışız. Karik. Özü mastik. Karik. Su karik. Keşekte. Karik. Beğendin? Karik. Beğendin su karik'i? Bana. Da. Fiyap. Öğretsen mi o desin? Fiyap. Da fiyap.